Bugünkü həyat tərzində sürətli qidalanma, oturaq iş rejimi və psixoloji gərginlik piyələnməni qlobal problemə çevirib. Dünya Səhiyyə Təşkilatının məlumatına görə piyələnmə artıq təkcə estetik məsələ deyil, həm də ciddi sağlamlıq riskidir. Müasir araşdırmalar göstərir ki, insanların çoxu çəki artımını yalnız qidalanma ilə əlaqələndirsə də, prosesin arxasında genetik, hormonal, psixoloji və həyat tərzi ilə bağlı kompleks faktorlar dayanır. Bu suala cavab tapmaq üçün Yençağazın araşdırmalarına və mütəxəssislərin tövsiyələrinə nəzər keçirək. İnsanlar üçün piyələnmək niyə zərərlidir və bunun qarşısını necə almaq olar? Piyələnmənin zərərləri ürək və qan damar xəstəliklərinin riskini artırır, şəkərli diabet riski, tənəffüs problemləri, yüksək təzyiq və damar problemləri, hormonal pozuntular və həyat keyfiyyətinin aşağı düşməsi kimi problemlər yarada bilir. Mütəxəssislər son illərdə artan piyələnmə hallarının qarşısını almaq üçün bir sıra təsirli metod təqdim ediblər. Aparılan araşdırmalar göstərir ki, həyat tərzində edilən kiçik, lakin davamlı dəyişikliklər artıq çəkidən qorunmağın ən effektiv yollarındandır. Kalori balansına nəzarət. Həkimlər bildirirlər ki, gündəlik bədənin ehtiyaclarından artıq kalori qəbul piyələnmənin əsas səbəblərindən biridir. Mütəxəssislərə görə porsiyaların kiçildilməsi və sürətli yeməkdən uzaq durmaq çəki artımının qarşısını alır. Sağlam qidalanma modeli. Qidalanma üzrə ekspertlər tam taxıllı məhsullar, tərəvəz, meyvə və yüksək proteinli qidaların gündəlik rasionunda artırılmasını tövsiyə edir. Qızardılmış yeməklərdən, trans yağlarından və qazlı içkilərdən imtina pi yığılmasını əhəmiyyətli dərəcədə azaldır. Yemək saatlarına əməl etmək. Uzmanlar axşamlar saat 20:00-dan sonra ağır yeməklərdən qaçmağı məsləhət görür. Nizamlı yemək saatları metabolizmanın ritmini qoruyur və gecə aclığının qarşısını alır. Su qəbulu. Gündə 1,5-2 litr su içmək həm iştahanı tənzimləyir, həm də bədənin yağ parçalama prosesini sürətləndirir. Yuxu rejiminin tənzimlənməsi. Tədqiqatlara görə yuxusuzluq iştahanı artıran hormonların balansını pozur. Gecə 7-8 saat yatmaq, xüsusilə də saat 01-dən əvvəl yuxuya getmək piyələnmə riskini azaldır. Stressin idarə olunması. Stres hormonların yüksəlməsi qarın nahiyəsində yağlanmaya səbəb ola bilər. Mütəxəssislər meditasiya, nəfəs məşqləri və açıq havada gəzinti kimi üsulların stresin azaldığını və çəkiyə müsbət təsir etdiyini bildirir. Piyələnmə müasir dövrdə geniş yayılmış problem olsa da, onun qarşısını almaq mümkündür. Hərəkət, düzgün qidalanma, stresin idarə edilməsi və sağlam yuxu rejimi ilə həm fiziki sağlamlıq, həm də psixoloji rahatlıq əldə etmək olur. Sağlam vərdişlər yaratmaq, balanslı qidalanmaq və bədəni dinləmək piyələnmənin qarşısını almağın ən real və uzunmüddətli yoludur.